Dadlı Səhərin mətbəxində dadlı yeməklər. Sabahınız xeyirli, gününüz uğurlu olsun. Zülfiyə yenə bişirir, düşürür. Birinci biz başlayırıq toyuq dolmasından. İkinci reseptimiz trio keks deyə bilərsiniz buna. Üçüncü reseptimiz isə uşaqlarınız üçün hazırlaya biləcəyiniz əla bir şorba resepti olacaq. Ən dadlıları sizin üçün seçir. Bişiririk, ən sonda bu xoşbəxtliyi yaşamalıyıq. Superdir. Bütün bunlar sabah saat 10'da Space'de.